Azərbaycan şəxsiyyətinə salam. Şuşa Jıdır düzü xarı bülbül festivalı. Bundan yaxşı söz birləşməsi, ifadə, cümlə ola bilməz. Hər halda biz hər birimiz bu məqamı çoxdan idi gözləyirik. Bəli, elə bir şəxs var ki, nə vaxtsa Şuşada olub yaşayıb. Həmin o 1989 1989-cu ildə xarı bülbül festivalının keçirilməsini, sonuncu dəfə keçirilməsini görüb və ondan sonra da Yenə də bəxtiyəti bu il də həmin xarı bülbül festivalını yürüdür. Eləsi var ki, ümiyyətlə yaşlı çapmıq, amma ilk dəfədir ki, xarı bülbül festivalının nə olduğunu şahid olub. Hər bir halda bütün bunların hamısı, elə-elə xüsusda xarı bülbül festivalının cıdır düzündə, Şuşa'da keçirilməsi Azərbaycanın əzəmətini bir daha nümayiş etdirdi. Bu barədə danışma niyyətimiz var və Qafqaz İnfo portalının baş direktoru Elbrus Ərud real intervyudadır. Ərusan, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Təşəkkür edirəm və rəng üzə dərhal baxan kimi hiss olunur ki, Şuşa cıdır düzü, Şuşanın günəşi. Hə, Şuşanın günəşi. Də Konkret olaraq hansısa bir ə, sual verməyə niyyətim yoxdur. Mənə sadəcə olaraq Cıdır düzündə Xarib bülbül festivalının təəssüratları maraqlıdır. Düzdür, məqaləni oxudub orada bir iki məqam var ki, onlara toxunacağam. Amma ümumi təəssüratlar əvvəlcə maraqlıdır. Ligar. Mən əvvəllər uşaq vaxtlar Pafosun tərəfdarı olmuşam. Pafosla biraz da oturub durmuşam. Sonra yaşadıkca, real həyatı öyrəndikcə, həyatın içəsinə girdikcə həmişə şey düşünmüşəm ki, Pafos lazım deyil. Çünki əsl həyatı yaşayanlar elə Pafosla görürlər hər şeyi. Dünən və سراğa gün uşada cıdır düzündə baş verən proses Nəinki Azərbaycanlılar üçün, bütün dünya üçün bir nümunə. Bütün dünya üçün bir nümunə, bütün dünya üçün bir dərslik. Dərslik deyirəm ha, dərslik. Hər şeyin cavabı idi. Hər şeyin cavabı. Həm müharibənin nəticəsidir, müharibədən sonrakı Azərbaycan. Həm Azərbaycan xalqının milli kimliyidir. Həm 30 il bizim çəkdiklərimiz idi. Məhsatın Oboyda festivalı indiki adi konsertə hazırlaşanda aylarla vaxt lazım olur. Oboyda festivalı 5 günə, 3 günə hazırlamaq mümkün değildi. Azərbaycan xalqı ona hazırlaşıb, o sənətçilər ona hazırlaşıb. Maestrolar orada hazırlaşıb. Fərhad Bədəlbəli o günü çalıb, gözləyib. Polad o səhnəni hazırlaşıb 30 il. Heydər Əliyev o sözü deyib həmin gün üçün. İnanın. Üzeyir Hacıbəyov koroğlu verturasına həmin gün üçün yazıb. Deyib ki, özü də məs dünənki gün üçün ha, 89-cu ildəki qarı bülbül üçün yox. Yəni məs dünənki gün üçün. Çünki mən yazıda da qeyd eləmişəm, yanımda soruşdum orada bu insanlar vardı. Soruşdum ki, Azərbaycanında belə bir gün olubmu? Dedilər heç vaxt. Hı -hı. Heç vaxt Azərbaycan belə gün yaşamayıb. Yəni İndi hara danışsam gəlir Pafos-a çıxır. Amma Pafos deyil də bu bizim həqiqətimizdir. Yəni bu bizim gücümüzdür. Bu bizim ibadətgahımızdır. Bu bizim bütün varlığımızdır. Çünki sən başqa, sən zətən ora düşdün. Yəni onu hiss edirsən. Sən başqa ruhda olmursan. Mümkün deyil. Qarışqanı, Şuşanın qarışqasını da bayaq radio da televiziyada ki, tapdalamaq istəmirsən. Yarpağı qopartmaq istəmirsən. Çox dəhşətli bir təəssüratdı. Festivalın özü bir ayrı bir kitab mövzusu, film mövzusudur. O festivalı sədlərə köçürmək və bütün dünyaya, bütün beynəlxalq tədbirlərə, necə ki, o Azərbaycanın tanıtım kitabları, çarxları, mm -hmm. rollikləri olaraq aparırlar beynəlxalq tədbirlərdə paylaşırlar. Mən sizə yəni ki 100% deyirəm belədir ki, o festival bütün dünyada bütün sualların cavabıdır. Mm -hmm. Yəni Azərbaycana veriləcək bütün sualların cavabı bu festivaldır. Belə eləmək lazımdır. Buyur, bu festivala bax, sonra sualın varsa danışarıq. Yəni sual olmayacaq Azərbaycana. İnanmən mənə. Yəni inanın ki e, mən yəni indi yazıçıyəm, jurnalistəm, mən indi e, bədi təfərrata vara bilərəm, amma elə deyil. Yəni hər şey siz də baxırdınız yəqin ki, hər bir şey O, Nadir hallardan möhtəşəm idi. 2 gün məni Sərasət televizoraya baxmışam məsə o festivala görə. Hər gün ona ifrə vermək lazımdı. O qabaqlar Azərbaycan radio saat açılır deyə Hə. Bax hər gün o festivalla açılmalıdır. Ona görə möhtəşəm hazırlamışdılar. O qədər diqqətlə Heydər Əliyev fondunun əməkdaşları cəlb olunmuşdular. Elə bil ki, hamısını aparıb kurs keçiridib gətiribsən ki, məhz festivalda bucür davranmaq lazımdı. Yəni adi əməkdaşlar, könüllülərdən danışıram mən. O səviyyədə, ölkənin prezidentindən birinci şəxsindən tutmuş, orada olan ən adi adamlara qədər, sürücülərə qədər əh, hamı möhtəşəm idi, yəni. Cənab prezident qoşulmuşdu bizim hamımıza, hə. ağlayırdı orada. Ümumiyyətlə lider danışanda orada çox belə dəhşətli şeylər yaşanır. İndi mən sizə deyirəm, yenə gəlir, çıxır, təfərruat, gedir, çıxır, mistikiyə gəlir, çıxır. Qartal gəldi. Həlkən çox Hayküdə o səsdə bəli, o. Bəli, qartal o qayanın başından gəldi, cıdır düzün başının üstə. Orda o Bakı medium mərkəzinin həmkarlarını çəkiləlim. Bir şəxs də tez soruşdu ki, o qartal görəsən düşdü Milentə? Dedilər, hı -hı, bəli, düşübdür qartal gəldi Qarabağ Şikəstəsi hə. səslənəndə Vasif Ağgözərlı elə bilirəm bir də heç vaxt elə bir ifası mümkün olmayacaq. Hə. Heç vaxt. Heç vaxt olmayacaq. Yəni mən bilirəm bunu. Və mən orda bitəndə mənim də bu şəxsi təsəvvüratlarımdan danışam. Bir də bu festivalla bağlı. Mənim məni məsəl şəxslər ə, maraqlıdır. Mənim bəli Festival bitəndə mən dedim ki, mən o bir də heç vaxt konsertə getməyəcəm. Hə. Mən sözün bütün mənalarında deyirəm. Yəni heç vaxt getməyəcəm. Heç vaxt. Yəni siz yəni görə bilməyəcəksiniz. Yəni o zövqü bitirmək, yəni yadımda onunla qalsın istəyirəm hər şey. Hı. Azərbaycan xalqı bütün dünyaya göstərdiyüz kimliyini. Yəni bilirsiz necədir? O səhnə 5 dəqiqə, 10 dəqiqə sən səhnəni e, zanit eləyə bilərsən. Tutaq ki, çıxarsan bir mahnın var, oxuyarsan. Yəni sən Hı -hı. bir mahnadan ibarətsən də, belə deyək, düzdür? Gəl sözü dey, nə qədər danışa bilərsən? 5 dəqiqə. 2 gün səhərdən axşama qədər Azərbaycan kimliyi, varlığı, musiqisi, sənəti, tolerantlığı, multikulturalizmi 2 gün Azərbaycanda yaşayan azsaylı xalqların nümayəndələri orda Azərbaycan dedilər. Necə ağızları ilə bal tökülürdü. Necə ki onların övladları o torpaqları cırmaq, cırmaq, azad eliyiblər, şəhid olublar, qazi olublar. Avarı, ləzqisi, kürdü, inqloyu, talışı necə möhtəşəm idi. Eyni zamanda da o məhəbbətlə səhnədə bax o elə real televiziyasında Ondan mən xatırladım Mirşahinə dedim ki, müharibədən qabaq ki, sizin o müharibə dövründəki rolikiniz vardı, əslaylıq haqqlarının. Hə. Dedim Mirşahinə, o bir film idi, yəni rolik deyildi də. Yəni o film kimi çəkilmişdi. Orda yaxın izləzgilərdi, hə -hə, -hə. tələşdirdi, yola düşürlər Qarabağ'a. Bax, o təkrar olunurdu o festivalda. Onlar öz musiqilərini orada elə sevə-sevə Xarəb Bülbül festivalında elə möhtəşəm səslendirdilər ki, ağlamız ağlaşırdıq yani. Mən sizə baxanda düzünü deyim, etiraf eləmək lazımdır. Sizə baxanda mən sizi ağlayan təsəvvür eləyə bilmirəm. <laughs> var da elə insan var ki, baxanda bilirsən ki, göz yaşı ovcudundadır, amma eləsi var ki, deyəsən ömür boyu mümkün deyil. Amma mən oxuduğum məqalədən belə başa düşdüm ki, tam əksinə, ürəyiniz yoxa kimi olub həmin məqamda ağlada nə edir insan? Bir qabilin bir səhv eləmirəmsə bir şeiri var, çox kiçik bir hissəsini deyəcəm. Deyir bizim bir dostumuz var idi. Toyda gülürdü, yasta gülürdü, qonaqlıqda gülürdü, dənizə gedirdik gülürdü. Hı -hı. Hara gedirdik gülürdü. Bir gün o öləndə getdik onun başının üstünə, gördük yenə gülür. Mən də onda deyir başa düşdüm ki, o bütün ömrü boyu ağlayırmış. E, bu, O həyatda görünə bilər. Biz tutaq ki, indi dəsmalla gəzəsi deyilik ki, tutaq ki də. Hə. Biz bu hisslər, ki, indi çövrəlmək, ağlamaq. Bunlar bu ağlamaq da kədərdən deyil. Bu içində yığılıb qalan, bu gözyaşının min, min səbəbi var da. Sevgidən ağlayırsan, paxıllıqdan ağlayırsan, nə bilim, təəssüfdən ağlayırsan, kədərdən, itgidən ağlayırsan, fəciədən ağlayırsan. Bu tam başqa bir göz yaşıdır. Bu göz yaşının yəni ki adı yox. Bəli, bunun adı yox. Bu elə bir şeydir ki, yəni necə ki, cənab prezident orada kövrə özünü saxlaya bilmədi. Özünüz cənab prezident görmüşdüz indiyə qədər ki, o səviyyədə? Hə? Yox. Ekrana yazıldı ki, mən ə, deməli ekrana yazıldı ki, mən ilhama özüm qədər inanıram. Mm -hmm. Dünənləri, sonra da deməli Ümməli liderin fikri verildiyi fərq. Hmm. Şuşa ilə bağlı özdə hansı səs tonu ilə? Hə. Hansı tembrlə? O səs tonu belə bi, bir ki, onu gəlib məs yazdırıb ki, bu günlər orada səslənsin. Yəni. Halbuki necə insan daya bilər ona? Sən ona necə dözə bilərsən? Sən gətirirsən gözünün qabağına o bizim cəngavərlərimizin əlbəha döyüşlərini gətirirsən gözünün qabağına, xalqımızın o ə, ə, Bir evdən şahid olan 2 oğlu gətirirsən. Neçə neçə ailədə belə şeylər. Ailənin yeganə övladını gətirirsən gözünün qabağına. Minlərlə şahidimizi gətirirsən. Gör, o konsert gedə-gedə <coughs> çox təsir edir yani. Çox. Tə Təsəvvür edim e konsert gedir, maestro orda orkestrün müşayiəti ilə dirijorluğu edir orda. Və sənin də gözünün qabağında o səhnələr, o döyüş səhnələri muharibə və torpaqlarımızın işğaldan azad olması ilə bağlı şeylər. Episodlar verdilər cənab prezidentim uşağın azadlığı ilə bağlı çıxışından epizod verdilər. Bəcək maraqlı idi mənə. Ha, özünüzdə saxlamırsınız. Hə, bax bu bu bəcək mən artıq bu il 18 ildir ki, mən Hı -hı. gündəlik peşəkar jurnalistliklə məşğulam. Hər gün fasiləsiz. Mən minlərlə tədbirlərdə iştirak eləmişəm, minlərlə də bəziklə olubdu. Hə. Mən onların hamısı ilə tədbirdə qoyub gəlmişəm. Həyatda heç sevmədiyim şey olub, bu əşi olubdur. Bu bəziklə də heç istifadə eləməmişəm. Mən dünən qeyri-ixtiyari olaraq mən bu bəziklə gəlmişəm. Bu bəziklə yatmışam axşam. Və durmuşam, səhər sərh baxmışam. Deyirəm, mən bunu əbədi xatirə kimi saxlayacağam. Yəni əbədi bir xatirə olaraq özümdə saxlayacam bunu. Bizim mən belə başa düşürəm ki, biz bunları yaşamaq bizim taleyimiz idi. Həm də ona görə ki, Tanrı bizə o bəsbək yapışmağı bir hiss eləttirdi ki, bəsbək yapışmaq lazımdır torpaqdan, şuradan, tək şuradan yox, e. ağdamda olanda da mən o günlə düşmüşdüm. Hara getsən adi bir sən gəri görsən adam siz qarış-qarış gəzmisiniz, prosesdə iştirak eləmisiniz. Bilirsiniz. Vətən həqiqətən də o mahnılar çox qəribədir. Orda səslənən mahnıların hamısını İlqar elə bil ki dünən üçün seçiblər. İllərlə İlhamı idi. Hə, illərlə Osaf Zeynalı ölkəmi orda necə səslənirdi? Necə akustika var idi? Necə dəhşətli bir ə, o polifoniya vardı. Hə. Necə? Yəni inanılmazdır. Həmen yəni elə-belə söz demirəm. Mən deyirəm ki, mən Kəbədə də olmuşam. İndi mənim təsəvvür et ki, dinə münasibətim fərqli ola bilər, amma mən Tanrını sevirəm. 1 milyarddan artıq insanın dünyada o Kəbənin başında nə təfırlandığını görmüşəm canlı müşahidə edəmişəm onların üzlərini görmüşəm. Müşahidə jurnalistəm, mən nəbludat edirəm, müşahidəçiyəm. Necə adamlar, ən pis adam da mələyə dönür də, hə? müvəqqəti də olsa. Şəhada hamı mələk idi. Hə, hamı mələk idi. Hətta mən burada efirə demək istəyirəm ki, indi həyətdə adam var ki, vaxtı ilə yazdığım yazıya görə məndən küzmüşdü, incimişdi, gəldi öpdü məni. <laughs> Qulu mərhəmətlini deyirəm. Qulu müəllim gəldi məni öpdü. Ham haşəyə qoydu qırağa. Mm -hmm. O festival mənəvi təmizlik məqamı idi. Bəli, bəli də Mirşahin dedi ha. də. Mirşahin dedi ki, bu təmizlik prosesidir dedi. Mən, Baxırd mənə dedi ki, özü də tək məna ham ağlırdı. Dediyim kimi də ölkənin prezidenti də hamıda mənə gəldi dedi ki, bu bə, dedi ki, bu bilirsən dedi, bu dəhşətli bir şey prosesidir. Yəni ki Allah'a çox şükür. Mm -hmm. Mən bir jurnalist kimi həmişə o qazandığım uğurlara qarşıma çıxan xəbərlərə, yazdığım yazılara, aldığım intervyulara görə həmişə Tanrıya təşəkkür eləmirəm. Çünki tutaq ki, bu intervyunu mən mənim bəxtimə çıxdı aldım. Amma ki dünənki günə görə mən Tanrıya təşəkkür edirəm. Elə bütün xalqımızın adından. Bizim kimliyimiz, milli kimliyimiz, tolerantlığımız dünənki boyda olmuyor. Getmət olmayız. Məni elə gəlir ki, gələn ildə festival olacaq hə. ha. İnanın. Amma bir də yağmayacaq bu yağış belə. Hı -hı. Düşmən ayağımızın altında idi. Şuşada idi. Bəli. Bəli. Bax həmin məqamda artıq ə, əks tərəfə baxış bıçağı dəyişir. B tamam başqa formada ona baxırsan. Amma hə -hə. <laughs> bədbəxtlər olar. Fest axşam gecə atəş başanlıq hə -hə. oldu orada. Baxırıq da indi Şuşadan Atəş Vaşanlığa Heydər Əliyev Fondu deyirəm ki, yəni yəni açıq deyirəm də, yəni eşq olsun onlara. O uşaqlar, yəni mən civan içlərinin elə deyirəm, ey, o o Atəş Vaşanlıq olanda o tar gətirdilər ora. Orda tar səsləndi gecə saat 12-də. Hamı ayağı yalın getmişdi. Təsəffür elə dəhşətli bir mənzərə idi. Ermənlər orada dəli olmuşdular təbii ki. Hə. Ha, hə, ancaq olsunlar. Yəni biz indi Sülməranların müşayiəti ilə getdik, qayıtdı. Hı. Elə də çətin proses deyildi açığı. Hı. Yəni ay belə təsəffür olunan Hı. kimi gözdə nə bilim yoxla, yox. Bə 100-dən artıq bəlkə kartecdə sprinter avtobuslarla getmişdik. Hı. Çətin proses deyildi. Yəni sürətlə də keçdikdə, qayıtdıqda nədan söhbət gedir. Yol biraz bərbaddı. Yəni biz Ermənlərin içindən, yəni Hı. yaşadıqları yerdən. Hı. Tusxan kəndinin göyründən. Hə, üzdə gələ bilmirəm, hamısı başını çevirir. İndi sən keçirsən orda özü aşağı sürətlə keçirsən. Hə, hə, hə. Ha, hə, hə. hamısı dayanıblar. Baxırsan pəncərədən, hətta hal eləyir. Hal eləyirdi görə. Bəli, tez üzlərini çevirirlər. Pijon kimi oturub o şeydə köhnə kiteldə oturublar. Hə. Üzləri tikin içində, kötüyün üstündə çöküblər də belə bu dəə belə də hə. müşahidə ə Lələ köçüb sönüblərdi. Lələ. lələ köçüb yurdu qalıb. Damın içindən çıxırlar, o ağacdan belə <laughs> güdüllər. İnanırsınız? Yəni ki, biz keçirik, güdüllər ordan burdan. Və <laughs> hə, nə olub? Hə, nə olub? Mişə insan gəlir. Nə olub baxın? Yəni çox qəribə bilmirəm nə sifətlərdədirlər olar. 5-6 nəfəri gedib o sülh əramları orada Nə bilim, zapravkadan, nə, nəsə daşıyırdılar. Orda biraz yüngülvari hə, dayandığımız maşınlarımız. Hə, nə bilim, hə, indi qaydanda onların orada bir tankı var. Hə. Görürlər biz gəlirik Şuşadan. Hə, hə, hə. Qaçıb hə, durublar o tankın büründə. Bilirsiniz, çox cız. Çox cılız. Yəni Adam biraz, yəni ki, inana bilmirsən ki, yəni doğrudan İlqar, yəni adam inana bilmir ki, yəni bunlar bu qədər mi kiçik, xud-xud pəsənd olardı? Bir də ki kiçik olar bunlar. Rəzildilər də. Hə. O cənab prezident də danışdı orada Mirşahinlə söhbət edəndə deyir ki, baxmışam verlişə orada o ha. Ermənin şurnuxudu. Və şurnuxuda o hamsə bax elə ki, bax o kadrdır. O tipajdır. Hə, hamsı. Geyim, elə bil bunları qırımleyibsən, geyindiribsən tırdındırcı endirbəyinə gətirib otuzdurubsan buları. Burda dur. İndi burdan Azərbaycanlılar keçəcəklər. Sizi görsünlər. Ki görsünlər nə nə gündəsiz siz. Maşınlar köhnə, nolan birlər, yamaq-yamaq. Ondan sonra kraskaq -kras tök acıqlarından gəlirlər. Vur, orada yol ha -ha. bağlayırlar axı biz. Hə. Keçəndə. Elə yəni miskin. Hı, Hı. Miskin. Bu Möhtəşəmlik, bax bu möhtəşəmlik. Bu ekranda, kadrdə gördüyümüz möhtəşəmlik bütün Qarabağın ərazisinə inşallah yayılacaq. Çox tezliklə o tədbirlər hər yerdə, Xankəndi başda olmaq üzrə, hər yerdə keçiriləcək. Xocavənddə də yollar açılacaq, otel açıldı. Hə. Rahat şirə gedib gələ biləcək, çox qısa, yəqin ki, heç 1 ay çəkməz. Dəvət edirlər, o qədər qonaq pərvər, Xarə Bülbül Oteli. Də, nə istəyirsən, o neçə nə istəyirsən gətirirlər. Hə, yemək, içmək, qulluq, gözəllik, məhəbbət, sevgi aşılayırlar. Xarə Bülbül Bayatı Şirazi qoyublar fonda. Hə. Oteldəsən ancaq Bayatı Şirazi dinləyirsən. Yəni ki, musiqi fonu. Necədir? Yəni çox deyirlər, gəlin. Əx belə <laughs> <laughs> danışırsan <laughs> da artıq adamın əllərində. Hə. Toyunca su içdim. Hə. Cıdır düzündə toyunca su içdim. Hətta belə çox ham da mənə yaxınlaşdı ki, kökəlibsən, o başa düşmürlər ki, mən toyunca su içmişəm, bəlkə 5 litr su içmişəm. Yəni bax belə maraqlı. Minnətdaram sizə. Həqiqətən, Elquş mə'əm, elə elə danışdınız ki, artıq düzyə olmuşam ordan, amma yenə də artıq fikirlər aparmışdılar, mütləq getmək lazımdı tamraz. Yox. Bu dəfə bu dəfə tam fərqli bir şeylər hiss eləyəcək. Siz artıq şəhərin öz ruhu gəlib yerinə, şəqa gəlib. Bəli. Bax, bax o, bax gəlib yerinə. Səs gəlib, o qartal gəldi. Bax bu məscidimiz orada təmir olunur. Birin də təməlincənə prezident qoydu və dünyanın ən möhtəşəm məscidlərindən biri olacaq. Siz gör, mən dünyada da Kəbədə də, ha. Mədinədə də peyğəmbər məscidində görmüşəm. Cənubi Qafqazın ən böyük məscidini Çeçenstanda da görmüşəm. Dünyanın bir çox ölkələrində görmüşəm məscidləri, gözəl məscidləri. İstanbulda da görmüşəm Hı, amma bu başqa aləmdir. O Əlin, hə, Tanrı açılması var ha. O məscid bütün müsəlmanların inşallah gəlib görmək istədiyi, ziyarət eləmək istədiyi o müqəddəs torpaqda o yer olacaq. İnşallah 100%. Minnətdaram sizə rus bəyim. Çox, çox sağ, olun. sağ olun. Siz sağ olun, sizə minnətdaram. Sağ olun. Sağ olun. Sağ olun. Qafqaz Info portalının baş direktoru Elbrus Ərud real intervyuda qonaq idi və Elbrus bəyimin danışdıqları həqiqətən də bu 20-22 dəqiqə vaxt ərzində məni şuya apardı. Hələ də qaytarmayıb. Mən şuya gedirəm. Salamat qalın. Əsas oldu.